Sığmıram mən bu dünyaya. Mənim burada olmaqdan xoşum gəlmir. Bilirsiniz niyə? Mənim arzularıma cavab verən yer deyil bu. Bu mənə tərs mütənasib yerdir. Adam özünü tanısa, özünü, istəklərini tanısa, bilər ki, dünya mənim yerim deyil. Mən həmişə var olmaq istəyirəm, bu məni öldürür. Bura mənim yerim deyil. Bu qədər sadə. Mən istəyirəm sağlam olan, bu məni xəstələndirir. Bura mənim yerim deyil. Mən istəyirəm zaman keçdikcə güclənim, daha da yaxşı bu zaman keçdikcə məni zəiflədir. Bədənimin gücləri azalır, yaşlandıqca gözüm nur azalır, qulağım ağrı eşidir. Yavaş-yavaş bu mənə verdiklərini alır. Mən istəyirəm getdikcə çoxalsın, bu daha da azaldır. Bura mənim yerim deyil. Burada hər şey bitir. Mən istəyirəm yaxşı şeylər bitməsin və bitəndən sonra xoş günlərin də acı xatirəsi qalır. Düzdür? Ən yaxşı günlərimizin nostalji hissi bizi qəmləndirir. Bu dünya elə bir yerdir ki, yaxşı günü də sonradan sənin qəm vasitəvə çevrilir.